Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Qoç. Tənha qoçlar keçmişləri haqqında düşünəcəklər. Hər şeyi buraxmağın vaxtıdır. Münasibətdə olan qoçlar isə sevgilisinin ona yalan danışdığını düşünür. Problemi həll edin və danışın. Səyahətlə bağlı sizə bir məsləhət, əgər bu ölkəyə ilk dəfə səfər edirsinizsə, ana dilinizdə bəzi ümumi ifadələri öyrənməyi unutmayın. 7, 82 və 12 rəqəmləri bugün sizə uğurlar gətirəcək. Əgər siz daşınmaz əmlakə sərmayə qoymaqda maraqlısınızsa, bugün bunun üçün mükəmməl gündür. Bugün işdən sonra həmkarlarınızla vaxt keçirin. Kariyeriniz yaxşı və sabit gedir, bununla belə, maliyyə ilə bağlı işləmək istəyə bilərsiniz. Qazlı içkilərdən imtina edin və evdə hazırlanmış buzlu çay hazırlayın. Ümumiyyətlə sağlamsınız, amma daha yaxşı yeməyə başlamalısınız. Hər şey öz yoluna düşür. Emosional olaraq özünüzü çox balanslı hiss etsəniz də, günün sonunda özünüzü tənha hiss edəcəksiniz. Buğa. Diplomatiya bugün praktikada tətbiq etməli olduğunuz şeydir. Bu bacarıq sizə istiqamətinizi tapmağa və lazımsız mübahisələrdən qaçmağa imkan verir. Sevgi həyatınız ən azı mürəkkəb görünür, səbr və əzm tələb edir. Təbiət qoynunda gəzintiyə çıxmaq, gözəl gölə və ya çimərliyə baş çəkmək sizi çox ruhlandıracaq. Özünüzü çox şanslı hiss edəcəksiniz və bugün gözlənilməz qazancınız ola bilər. Canlılıq səviyyələriniz çox aşağıdır, daha asan yorulursunuz və oyaq qalmaqda çətinlik çəkirsiniz. Fast fooddan qaçın, təmiz və sağlam qalın. Əgər ictimai rifah üçün çalışırsınızsa, indi şəxsi məmnuniyyəti daha çox hiss edəcəksiniz. İşinizə, eləcə də şəxsi həyatınıza yaradıcı baxış tətbiq etmək üçün motivasiyalısınız. Əkizlər. Əgər uzun müddətli münasibətiniz varsa, bugün bəzi problemlərlə üzləşmə ehtimalınız var, ünsiyyət və ya maliyyə vəziyyətinizlə bağlı problem ola bilər. Bugün şanslı nömrələriniz 75, 33, 2 və 92 olacaq. Maliyyə uğurları gözlənilir. Heç məktəbə qayıtmağı düşünmüsünüzmü? Daha çox öyrənməyə çalışın. Bir ofisdə işləyirsinizsə, bugün darıxdırıcı bir gün ola bilər. Bugün tempinizi azaltmağa və həyatdan zövq almağa çalışın. Keçmişdə spirtli içki qəbulu ilə bağlı problemlər yaşayan əkizlər bürcündə bugün bəzi xəstəlik əlamətləri görünə bilər. Sizin hakim planetiniz yaxşı enerji yaydığı üçün əhvalınız müsbət olacaq. Xərçəng. Bugün xərçəng bürcü üçün dəyişiklik günü ola bilər. Günün ulduz falı nikbinlik, yaxşı enerji və eşq həyatınızla bağlı şövqlə doludur. Mümkünsə zərərli və ya səmərəsiz ola biləcəyi üçün bütün səyahətlərinizi ləğv edin. Təvazökar olun və şansınız olsa belə imkanlarınızı aşmayın. Gəlir idarəçiliyiniz sizin tərəfinizdən daha çox diqqət tələb edən bir şeydir. İşlər müsbət istiqamətdə görünsə belə ehtiyatı əldən verməyin. Ehtiyatlı olun, ümumi sağlamlığınız bugün bəzi zərbələr ala bilər, pəhriz və vərdişlərdə bəzi dəyişikliklərin vaxtıdır. Sağlam həyat tərzi marşrutuna daxil olmaq asan deyil, amma indi başlamalı, cəhd etməlisiniz. Duyğularınızı idarə edin. Ailəniz və ya dostlarınızla qısa bir səfər sizə sülh və xoşbəxtlik bəxş edəcək. Şir. Şir bürcü üçün bugünkü ulduz falı faydalı təsirlərə malikdir. Kiçik də olsa, dəyişikliklər yaxşıya doğru tənzimlənir. Eşq həyatınızın monoton bir dönəmdə olduğu dövr sona çatır. Sizin və partnyorunuz üçün uşaqlarınızla qısa bir səyahət planlaşdırmaq üçün mükəmməl vaxtdır. Bugün vəzifələrinizə sadiq qalmaq və potensialınızdan istifadə etmək bütün maneələri uzaqlaşdıracaq. Bugün maliyyə vəziyyətinizlə bağlı təzyiqlər var, diqqətli olun və xərclərinizi nəzarətdə saxlayın. Maliyyə vəziyyətiniz azalan kimi görünəndə narahat olmayın, yeni imkanlar tapmağa çalışın və hədəflərinizə çatmaq üçün daha çox çalışın. Vərdişlərinizdə daha çox nizam-intizamlı olun. Bədəniniz sizin məbədinizdir, sağlamlığınıza təsir edə biləcək gündəlik hadisələrlə məşğul olarkən daha diqqətli olmağa çalışın. Bütün arzu olunmaz problemlərdən qaçın. Qız. Subay qızlar dolça ilə ünsiyyətdən həzz alacaqlar. Münasibətlərdə olan qız bürcləri özlərini romantik bir əhval-ruhiyyədə hiss edəcəklər. Biraz əylənin. Səyahət etmək üçün ideal yer dünyanın uzaq güşələri ola bilər.
Orada çoxlu yeni xatirələr yarada bilərsiniz. 14, 17 və 22 rəqəmləri bugün sizə uğurlar gətirəcək. Bir qəribə yaxşılıq edin. Qarşınızda yeni bir investisiya fürsəti var, etibar etdiyiniz bir insandan investisiya məsləhəti istəmək yaxşıdır. İşdə hər şey həmişəki kimi olacaq. Unutmayın, siz həm də psixi sağlamlığınıza diqqət yetirməlisiniz. Gedin terapevtinizlə məsləhətləşin. Əgər yoxdursa, gedin birini axtarın. Psixi sağlamlığınız vacibdir, qız. Önəm verdiyiniz insanlarla biraz vaxt keçirin. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.